Salam, Səs televiziyasında xəbərlərə baxırsınız. Dünyada və ölkəmizdə baş verən xəbərləri diqqətinizə çatdırırıq. Ekrana yaxın əyləşin. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sentyabrın 2-sində Kəlbəcər rayonunun Tərtər çayı üzərində yerləşən Azərsunun Yuxarı Vəng su elektrik stansiyasının açılışında iştirak ediblər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sentyabrın 2-sində Kəlbəcər rayonunun Toğanlı-Kəlbəcər isti su avtomobili yolu layihəsi çərçivəsində inşa olunan 4-cü tuneldə və bu yolun 15,2 kilometrlik hissəsində görülən işlərlə tanış olublar. Həmçinin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sentyabrın 2-sində Kəlbəcər rayonunda isti su müalicə istirahət kompleksində aparılan tikinti işləri ilə də tanış olub. Yeni Azərbaycan Partiyasının parlament seçkilərində 68 namizədi lider olub. Azərbaycanda sentyabrın 1-də keçirilən növbədən kənar parlament seçkilərinin ilkin açıqlanan nəticələrinə görə Yeni Azərbaycan Partiyasının 68 namizədi liderdir. Səs TV xəbər verir ki, bu barədə Mərkəzi Seçki Komissiyasının saytında məlumat yerləşdirilib. İlkin açıqlanan nəticələrə görə 45 nəfər bitərəf namizəd öz dairəsində qalib gəliblər. Bundan əlavə, Vətəndaş Həmrəlik Partiyasından 3 nəfər, Ədalət, Haqq və Demokratiya Partiyasından 2, Böyük Azərbaycan Partiyasından 1, Respublikaçı Alternativ Partiyasından 1, Milli Cəbhə Partiyasından 1, Demokratik Marifçilik Partiyasından 1, Demokratik İslahatlar Partiyasından 1, Böyük Quruluş Partiyasından 1 və Milli İstiqlal Partiyasından 1 nəfər təmsil olunacaq. Qeyd edək ki, artıq seçki məntəqələrinin 100%-i yekun protokollarını Mərkəzi Seçki Komissiyasına təqdim ediblər. Azərbaycan sülh sazişi ilə bağlı yenidən təkliflər paketi təsdiqləyib Ermənistana təqdim edəcək. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Bakıda Serbiyanın Xarici İşlər Naziri ilə birgə keçirilən mətbuat konfransında deyib. Ermənistandan fərqli olaraq Azərbaycan Konstitusiyasında istinad olunan 1991-ci il dövlət müstəqilliyi haqqında Konstitusiya aktı və 1918-ci il istiqlal bəyannaməsində Ermənistana qarşı ərazi iddiası mövcud deyil. O ki, qaldı tarixi torpaqlara, biz bilirik ki, hansı ərazilər nə zaman Ermənistanın tərkibinə qatılıb və bu faktlardan olmazdı. Lakin bu, Azərbaycan qanunvericiliyində Ermənistana qarşı ərazi iddialarının olması mənasına gəlmir. Hər hansı bir dövlətlər arası sənədi Konstitusiyadan üstün tutmağa çalışan Paşinyan bilməlidir ki, heç bir beynəlxalq saziş dövlətin ali qanunundan üstün deyil. Azərbaycanla Ermənistan arasında davamlı sülhün hökm sürməsi üçün əsas şərt Ermənistan Konstitusiyasında Azərbaycana qarşı ərazi iddialarına son qoyulmasıdır. Nikol Paşinyan Azərbaycanı ÜDM-in 17%-ni hərbi məqsədlərə xərcləməkdə ittiham edir, halbuki bu rəqəm 4% ətrafındadır. Ermənistanda isə bu rəqəm 5%-dən yuxarıdır. Ölkəsinin silahlanmasına bəraət qazandıran Paşinyan unutmamalıdır ki, məhz Ermənistan 30 ilə yaxın müddətdə Azərbaycanın ərazilərini beynəlxalq hüququn norma və prinsiplərinə, BMT nizamnaməsinə və Almata bəyannaməsinə zidd olaraq işğal altında saxlayıb. Biz Ermənistana nəzər salanda görürük ki, Fransadan, Hindistandan öldürücü silahlar alınır və eyni zamanda Azərbaycanla sərhəd bölgələrdə müdafiə rayonları, müdafiə istehkam qurğuları formalaşdırılır. Bu da gərginliyin daha da artmasına rəvac verir, eyni zamanda eskalasiya risklərini çoxaldır. Ermənistanın Minsk qrupunun bərpasına yönələn cəhdləri Azərbaycana qarşı gizli gündəmin mövcudluğunu nümayiş etdirir. ATƏT-in Minsk qrupunun buraxılması ilə bağlı konkret addımlar atılmalıdır. Təəssüflər olsun ki, Ermənistanın baş naziri hələ də tarixin arxivinə göndərilmiş Minsk qrupunun saxlanılması üçün müxtəlif fikirlər səsləndirir. Bu da tamamilə yol verilməzdir. Eyni zamanda bu həm sərhəd təhlükəsizliyi və sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı komissiyanın işinə də zərbə vurur. O ki, qaldı kommunikasiyalar məsələsinə, Ermənistan 30 il ərzində Naxçıvanı blokadada saxlayıb və buna davam edir. Əgər rəsmi İrəvan xoş niyyətini göstərmək istəyirsə, hər şeydən əvvəl Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında kommunikasiyalar açmalıdır.
Paşinyanın mətbuat konfransında səsləndirdiyi hər bir fikrin cavabı konkretdir. İşğalçı Ermənistan revanşist ritorikaya son qoymalı, danışıqlar masasında sülh sazişinə imza atmalıdır. Çünki regionda sülhdən başqa yol Ermənistanın yalnız özünə ziyan vuracaq. İnsanları aldadaraq onları talayan şəxs həbs edilib. Şirvan sakini xəstəliyi və əlillik təqaüdləri verəcəyi vədi ilə ümumilikdə 4 nəfərdən 30 min manat əldə edib. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə dədəduzluq etdiyinə görə axtarışda olan Mikayıl Mirzəyev saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Mikayıl Mirzəyev 4 nəfər şəxsin etibarından istifadə edərək onlara xəstəlik və əlillik təqaüdləri düzəldəcəyi, eləcə də ali təhsil müəssisələrində oxuyan övladlarının imtahanlarına köməkliklər göstərəcəyi barədə yalan vədlər verərək zərər çəkənlərin 30 min manatdan çox pulunu ələ keçirib. Mikayıl Mirzəyev barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Saxlanılan şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər. Mərkəzi Seçki Komissiyası parlament seçkilərinin qalib deputatlarının siyasını açıqlayıb. Bu barədə bugün keçirilən konfransda Məzahir Pənahov çıxış edib. Ətraflı kadrlara baxaq. Hörmətli tamaşaçılar, hörmətli seçicilər, bugün Azərbaycanda Milli Məclisə seçkilər günüdür. Bugün səhər saat 8-dən məntəqələr açıq olacaqdır və ümumilikdə Azərbaycanda mövcud olan 6421.960 seçici üçün 6478 məntəqədə bütün şərait yaradılmışdır ki, Azərbaycan seçiciləri öz konstitusion hüquqlarını ifadə etmək üçün bütün şəraitdən istifadə etsinlər və bu tədbirlərin hamısının demək əsasında seçki məcəlləsinin tələblərinə uyğun olan bu hüquq normaları dayanıbdır. Mərkəzi Seçki Komissiyası seçki məcəlləsinin tələbinə uyğun olan və digər qanunvericilik aktlarının tələblərinə uyğun olan bütün addımları atıbdır ki, Azərbaycan seçiciləri, bir daha təkrar edirəm, öz hüquqlarından sərbəst istifadə edə bilsinlər. Seçki bülletenlərinə 125 dairə üzrə 990 namizəd daxil edilmişdir. Bu 990 namizədin 305 namizəd seçkilərdə iştirak edən 25 siyasi partiyanın nümayəndələridir. 684 namizəd öz təşəbbüsü ilə, bir namizəd isə təşəbbüs qrupunun tərəfindən irəli sürülmüşdür. Ümumilikdə biz 676 seçicimizin siyasi mənsubiyyəti var. Ona görə nəzər alsaq ki, kifayət qədər sayda qeyri-hökumət təşkilatları da bu seçkilərdə ilk əvvəldən qatılmış və iştirak edirlər. Seçkilərə olan ümumi Azərbaycan ictimaiyyətinin müxtəlif təbəqələrinin münasibətini biz görə bilərik. Yəni seçkilər Azərbaycanda böyük bir hadisəyə çevrilmişdi. Yeri gəlmişkən onu da deyim ki, bu seçkilərin həm də ən əsas əlamətlər tərəf cəhəti ondan ibarətdir ki, ilk dəfə olaraq Milli Məclisə Azərbaycanın süveren sərhəd ərazisinin bütün bölgələrində səs vermə təşkil ediləcəkdir. Bilirsiniz ki, bu addım, birinci belə addımı biz bu ilin fevral ayının 7-sində keçirilən prezident seçkilərində həyata keçirmişdik və o Azərbaycanın tarixində ilk müstəqil Azərbaycanın tarixində ilk seçki olmuşdu ki, bütün Azərbaycanın beynəlxalq miqyasda, indiki müasir Azərbaycanın beynəlxalq miqyasda tanınmış sərhədləri çərçivəsində səs vermə təşkil edilmişdi və biz hesab edirik ki, bu seçkilər də Milli Məclisə həmin sədqidən olan ilk seçkilərdir. Ona görə mən hesab edirəm ki, bu seçkilərdə iştirak etmək özü hansı və bu iştirak edən vətəndaşlar başa düşməlidirlər ki, onlar tarixi bir seçkilərdə iştirak etmiş olacaqlar. Ümumilikdə bu seçkidə səs vermənin gedişini gün ərzində 112 mindən çox yerli müşahidəçi və 600-ə yaxın da beynəlxalq müşahidəçilər demək izləyəcəklər. Nəzərə alsaq ki, Azərbaycanda media nümayəndələri seçkiləri izləmək üçün, səs vermənin gedişi də daxil olmaqla izləmək üçün heç bir akreditasiyadan keçmirlər. Bunda yəqin ki, nəzərə alsaq ki, bizim 125 dairə
mövcuddur. O dairələrin hər birində olan məntəqələrdə orta hesabla təxminən 20-yə yaxın bizim müşahidəçilərimiz olacaqdır və müşahidəçilərdən təxminən 10-a yaxını bizim demək ki, seçkilərdə iştirak edən o 25 siyasi partiyanın nümayəndələri olacaqlar. Bu, hesab edirəm ki, aşkarlığın təmin edilməsi baxımından diqqətli, çox belə həssas atılmış addımdır, amma bütün bunların fövqündə biz, yəqin ki, Azərbaycan praktikası olan web kamera praktikasını xüsusi qeyd etməliyik. Yenə də bizim 1000 məntəqəmizdə web kameralar quraşdırılmışdır. O məntəqələr Azərbaycanın bütün ərazisini əhatə edir və biz o web kameralarla müşahidə aparmaq istəyən insanları nəzərinə çatdırırıq ki, onlar ancaq kifayətdir ki, Mərkəzi Seçki Komissiyasının internet səhifəsinə daxil olsunlar və bu daxil olmaq üçün də heç bir müraciətə ehtiyac yoxdur və gün ərzində səs vermə başlayandan, yəni səhər saat 8-dən axşam səslər sayılıb, qurtarıb, protokollaşdırılıb, dairə seçki komissiyasına çatdırılana qədər bütün prosesləri sərbəst izləyə bilsinlər. Beynəlxalq müşahidəçilər demək çox geniş şəkildə təmsil olunublar. Mən indi vaxt çatdı və artıq saat 8-i vurdu Azərbaycan seçicilərini səs verməyə dəvət edirik. Artıq Azərbaycanda mövcud olan 6478 məntəqə seçicilərin üzünə açıqdır və mən bir daha seçiciləri fəal olmağa çağırıram. Axşam saat 7-də məntəqələr bağlanacaq və ondan sonra artıq müvafiq addımlar atıldıqdan sonra səslərin sayılması həyata keçiriləcək, protokollaşdırılacaq və məntəqə seçki komissiyasının protokollarını, bütün o addımların atılması həm məntəqədə olan müşahidəçilərin, həm də beynəlxalq müşahidəçiləri və media nümayəndələrinin nəzarəti altında, diqqəti altında həyata keçiriləcək və sonra məntəqə seçki komissiyasının protokolları dairə seçki komissiyasına məcəllədə nəzərdə tutulmuş müşahidlə çatdırılacaq və bundan sonra artıq həmin protokollarda olan nəticələr dairə seçki komissiyasına çatdırılan protokollarda olan nəticələr Mərkəzi Seçki Komissiyasının monitorunda öz əksini tapacaqdır ki, biz buradan onu izləyəcəyik.
müəyyən səviyyə gəlib çatdıqda ilkin nəticəni biz elan etmək imkanımız yaranan kimi, həmişə olduğu kimi biz operativ şəkildə Azərbaycan ictimaiyyətini və bir də Azərbaycanda keçirilən bu seçkiləri izləyən beynəlxalq maraqlanan tərəfləri məlumatlandıracağıq ilkin nəticələrlə və hesab edirəm ki, biz indiyə qədər keçirilən seçkilərdə, parlament seçkilərində bu məsələni həmin gün gecə, axşamın gecə saat 11-12 radələrinə qədər çatdırmışıq. Amma indi bu seçkilərdə də biz həmin praktikadan istifadə edəcəyik. Hesab edirəm ki, biz həmin elə standartları gözləyə biləcəyik. Ona görə ilkin nəticələr o məntəqələrdən daxil olan protokol, dairə seçki komissiyalarına daxil olan protokollar əsasında ilkin nəticələr biz planlaşdırırıq ki, bugün ictimaiyyəti çatdırılacaqdır. Ümumi proseslərin gedişində Mərkəzi Seçki Komissiyasını bilirsiniz ki, əgər hansısa müraciətlər daxil olsa, biz ona operativ şəkildə cavab veririk. Aşağı seçki komissiyalarında da bizim geniş maarifləndirmə tədbirləri həyata keçirmişik və onlar hər hansı baş verən hadisə ilə bağlı dərhal məntəqə seçki komissiyaları məntəqələrdə olan bu səs vermə günü əsas proseslər məntəqələrdə baş verir və onlara bizim müraciətimiz ondan ibarətdir. Bu məsələlərə dərhal məcəllənin tələbinə uyğun olaraq seçki komissiyası, məntəqə seçki komissiyası iclasını çağırıb qərar versinlər, müvafiq qərarlar ki, Azərbaycan vətəndaşlarının, o müraciət edən vətəndaşlarının da hüquqları pozulmasın. Mərkəzi Seçki Komissiyası indi bütün gün ərzində öz iş yerindədir və bizə bu qaynar xətlə, digər vasitələrlə Mərkəzi Seçki Komissiyası bütün şəraiti yaratmışıq ki, yerlərdən bizə operativ müraciətlər vətəndaşlardan daxil olmaq üçün ora imkan yaratmışıq və Azərbaycan ictimaiyyəti də bununla bağlı maarifləndirilib, bilir, başa düşürlər, bilirlər və ona görə biz həmin münasibətlərə, həmin zənglərə də operativ şəkildə münasibət bildirəcəyik. Hesab edirəm ki, indi bizim beynəlxalq o nümayəndə heyətlərinlə bağlı məlumatları sizə bildirməyə ehtiyac yoxdur. Çünki mən son günlərdə keçirdiyim mətbuat konferanslarında bizim komissiya üzvlərinin, komissiya rəhbərliyinin verdiyi müsahibələrdə biz bunu geniş təmsil təsvir etmişik və onun spektrini yəqin ki, biz tam mənasında deyə bilərik ki, Azərbaycandakı seçkilərdə çox geniş demək, bir dairədə, dünya çapında maraq var və çox nüfuzlu beynəlxalq parlament nümayəndə heyətləri, digər seçki qurumları, ATƏT-in Parlament Assambleyası, ATƏT-in Demokrati Təsisatlar və İnsan Haqları Bürosu daxil olmaqla Müstəqil Dövlətlər Birliyinin, Türkiyə, Türkpa və müxtəlif bu səbkidən olan beynəlxalq nüfuzlu təşkilatlar daxil olmaqla çox geniş çeşiddə, yəni coğrafi baxımdan parlament nümayəndə heyətləri iştirak edir. Həmin çeşiddə seçki komissiyaları, nümayəndələri bizim dəvətimizlə iştirak edirlər. Yəqin ki, gün ərzində onlar da məntəqələrdə müşahidə apararkən mən arzu edərdim ki, bizim mətbuat nümayəndələri, onların yerlərdə olan nümayəndələri həmin müşahidəçilərə də diqqət yetirsinlər, onlardan müsahibələr alsınlar. Həm Azərbaycan ictimaiyyəti bu münasibətlərə hesab edirəm ki, maraqlıdır. Həm də biz Mərkəz Seçki Komissiyası olaraq bu fikirlərə diqqət yetiririk. Çünki o müşahidəçilər, xüsusilə beynəlxalq müşahidəçilərin demək olar ki, mütləq əksəriyyəti parlament nümayəndə heyətləri də daxil olmaqla, seçki komissiyalarını da mən artıq demirəm, onlar elə birbaşa onların vəzifələridir. Onlar seçkilər üzrə böyük təcrübəyə malik olan qurumlardır. Yəni onların fikirləri ciddi əhəmiyyət kəsb edir. Mən hesab edirəm ki, Azərbaycan müşahidəçiləri də çox ciddi öz müşahidələrini aparacaqlar. Tək onu deməyə ehtiyac hesab edirəm elə kifayətdir ki, bizim 112 mindən artıq o müşahidəçimiz, yerli müşahidəçilərimizin yarıdan çoxu 65 minə yaxını 25 siyasi partiyanın müşahidəçiləridir. Yəni bu çox ciddi əhəmiyyət kəsb edir hesab edirəm. Və onlar da yəqin ki, gün ərzində fəal olacaqlar. Mətbuat nümayəndələrindən, media nümayəndələrindən bizim həmişə
tələbimiz, xahişimiz, təklifimiz ondan ibarət olur ki, onlar bu seçkilərin hazırlanıb keçirilməsi müddətində olduğu kimi ondan da biraz artıq bugün səs vermənin keçirilməsi prosesində fəal olsunlar. Günün sonunda dediyim kimi biz ilkin nəticələri ki bildirəcəyik, o ilkin nəticələri çalışacağıq bildirək. Təxminən o gün axırına yaxın biz o nəticələri bildirməyimizlə yanaşı, bilirsiniz ki, həm də o daxil olan protokollar ki, həmin axşam daxil olmalıdır dairə seçki komissiyalarına ənənə olaraq o da baş verir. O protokollar əsasında dairə seçki komissiyaları həmin dairə çərçivəsindəki məntəqə seçki komissiyası protokolları əsasında öz dairə seçki komissiyasının protokolunu qəbul edib, qərar çıxardıb, protokolu tərtib edib və 2 gün müddətində bütün 125 dairənin dairə seçki komissiyası protokolları mərkəzi seçki komissiyasına daxil olmalıdır. Bu proses başa çatdıqdan sonra mərkəzi seçki komissiyasında bizim ekspert qruplarının nümayəndələri də daxil olmaqla həmin protokollar və mərkəzi seçki komissiyasına daxil olan digər müraciətlər araşdırılaraq maksimum 20 gün müddətində biz bu proseslərə yekun vuracağıq. Daxil olan müraciətlər başa çatdıqdan sonra Mərkəzi Seçki Komissiyasının qərarınla biz bu prosesləri başa çatmış hesab edir və əgər heç bir əsas yoxdursa, o müddəti, yəni 20 gün maksimum verilən müddətdir. Nə vaxt biz prosesi başa çatdırsa, onda Mərkəzi Seçki Komissiyası ötən seçkilərdə olduğu kimi o praktikadan istifadə edəcək. Mərkəzi Seçki Komissiyasının səviyyəsində yekun vuracaq, Mərkəzi Seçki Komissiyasının protokolunu tərtib edəcək və onu Konstitusiya Məhkəməsinə təqdim edəcəkdir. Konstitusiya Məhkəməsinə də bilirsiniz ki, məcəllənin tələbinə görə 10 gün vaxt ayrılır, amma Konstitusiya Məhkəməsi o vaxtı uzada da bilər. İndiyə qədər olan praktikada ona ehtiyac qalmamışdı. Əsas araşdırmalar Mərkəzi Seçki Komissiyasında aparıldığına görə və Konstitusiya Məhkəməsində çox peşəkar nümayəndələr, məhkəmənin o hakimləri bu prosesə maksimum dərəcədə çalışırlar ki, demək, operativ şəkildə yekun vursunlar. Və prosesin yekunu vurulduqdan sonra artıq, demək, parlament öz işinə başlayacaqdır və biz hamımız sevinəcəyik ki, Azərbaycanın, demək, növbəti parlamenti, 5 ilə seçilən parlamenti artıq öz fəaliyyətini həyata keçirəcəkdir. Bununla da seçkilər başa çatmış hesab ediləcəkdir. Rusiya-Ukrayna müharibəsi kritik həddə çatıb. Evlər, ticarət obyektləri bombalanır. Xeyli dağıntılar var. Rusiyanın Belqrad vilayətində sosial və ticarət obyektlərinə hücum olub. Bu barədə şəhər meriyasının mətbuat xidməti məlumat yayıb. Xəbərə görə, mərmi düşməsi nəticəsində 2 ev və 4 avtomobildə yanğın baş verib. Yanğınların aradan qaldırılması üçün əraziyə fövqəladə hallar işçiləri cəlb ediliblər. Rusiya Müdafiə Nazirliyindən isə bildirilib ki, hava hücumundan müdafiə sistemləri bir gecədə Belqrad vilayəti və Qaradəniz üzərində Ukraynaya məxsus 2 pilotsuz uçuş aparatını məhv edib. İran mərhum prezidenti rəisinin helikopterinin qəzaya uğramasının səbəblərini açıqlayıb. İran Silahlı Qüvvələrinin baş qərargahı bildirib ki, İran prezidentinin helikopterinin qəzaya uğramasına səbəb dalğa toqquşması olan qalın duman olub. Səsli xarici mediaya istinadən xəbər verir ki, onlar hava maşınının marşrutundan kənar çıxması və xarici hücum variantını istisna ediblər. Baş qərargah bildirib ki, İran prezidenti İbrahim Rəisinin helikopterinin qəzaya uğramasının əsas səbəbi bölgənin çətin iqlim və atmosfer şəraiti, o cümlədən qəfil qalın dumanın əmələ gəlməsi olub. Onun açıqlaması Mehr agentliyində yayılıb. Mütəxəssislər helikopterin alındığı andan qəzaya uğramasına qədər yerinə yetirilmiş missiyalar, texniki xidmət və təmir işləri ilə bağlı sənədləri araşdırıblar. Onlar həmçinin elektron avadanlıqları sınaqdan keçiriblər. Heç bir nasazlıq qeydə alınmayıb deyə məlumatda bildirilib. Havanın temperaturu 38 dərəcəyə qədər yüksələcək. Bəzi yerlərdə küləkli və dumanlı hava şəraiti müşahidə olunacaq.
Sentyabrın 3-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 31-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-75%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi dağlıq ərazilərdə zəyif duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 33-38 dərəcə isti. Dağlarda gecə 13-18 dərəcə isti, gündüz 21-26 dərəcə isti olacaq. Səs TV Xəbər komandasının bugünə çatdıracaqları bu qədər. Sizinlə efirdə mən Asil Rafət qızı idi. Sağ olun.